və müzakirələr yaradan səs yazısı. Günorta saatlarında deyildi ki, səs yazısı yayılıb. İçində hər cür qarğış var idi. Uşaq evinin direktorunun səsidir, dedilər. Əməkdaşlarımız müəssisəyə gedərək vəziyyəti yerində öyrənməyə çalışıblar. Sənin cavan qanlı köynəyin meydin geçsin anavın üstünə. Bu öksüzün axı, bu öksüz ananın axı səni məhv eləsin. Səs yazısı yayılan şəxsin Suraxanı rayonu Yeni Günəşli massivindəki 2 saylı uşaq evinin direktoru olduğu iddia edildi. O da bildirildi ki, müəssisədə uşaqlara zor tətbiq edilir. Elə bu iddialarla bağlı da biz uşaq evinə yaxınlaşdıq, amma suallarımızı cavablandıran olmadı. Qapısı da kilitli şəkildədir. Sadəcə mühafizə sistemindən o bildirildi ki, nə tərbiyəçi, nə də həmin o iddialar haqqında iddialar səsləndirilən Hacıyeva hazırda uşaq evində deyil. Səs yazısını dinləyən mühafizəçi danışan şəxsin müəssisədə tərbiyə alan uşaqlardan birinin valideyni olduğunu bildirdi. Bu tanış arvaddır. Bir də qadın Hüseynin anası. Heç adını bilmirəm bu qadın. Nə Hüseyn? Hüseyn var da burada, onun anası. Yəni burada tərbiyə alır, hə. Uşaq evinin direktoru Sevda Hacıyeva ilə əlaqə saxladıq. Səs yazısının ona aid olmadığını deyən direktor bildirdi ki, səs yazısındakı valideyn istirahət günü övladını müəssisədən götürmək istəsə də, oğlu anası ilə getmək istəməyib. Uşaq evinin məzunlarından olan 19 yaşlı Mirəli Quliyev bu məqamı telefona çəkərək başqaları ilə paylaşıb. Həmin valideyn də ona qəzəblənərək aqressiv şəkildə səs yazısı göndərib. Mirəli Quliyev isə valideynin ona göndərdiyi səsi direktorun səs yazısı adı ilə sosial şəbəkələrdə paylaşıb. Məqsəd isə intiqam almaq olub. Bir müddət öncə məndən onun evlə təmin olunmasını tələb etdi. Mən isə ona bildirdim ki, ev məsələsi uşaq evinin rəhbərliyinin səlahiyyəti daxilində deyil. Mən onun bütün sənədlərini ora göndərmişəm, özünə də başa saldım ki, gedin ora müraciət edin. O, Sosial Müdafiə Nazirliyinə getdiyindən gedib və orada ona bildiriblər ki, dövlət sizə mənzil veribdir. Özü də 2 otaqlı. Sosial Müdafiə Nazirliyi onu başa saldıqdan sonra o onlarla razılaşmadı. Yenidən uşaq evinə gəldi və təkrar evi məndən tələb etdi. Biz də aydın məsələdir ki, onu evindən təmin eləyə bilmədik. Onu da bildirək ki, Mirəli hazırda qardaşı Muradla birgə sözü gedən uşaq evində yaşayır. Onlar Zəngilan rayonundan məcburi köçkün olduqları üçün daha əvvəl mənzillə təmin olunublar. Zeynəb Nadirova, Xəyyam Kərimli, ARB Xəbər.